Təbriz Bələdiyyəsinin İctimaiyyətlə İlişkilər Bölməsindən verilən bilgiyə görə Səid Hacızadə, Təbriz və Türkiyə Cumhuriyyətinin 4-cü böyük şəhəri Bursa şəhərlərinin bir çox ortaq cəhətləri olduğunu deyib. Səid Hacızadə şəhər idarəçiliyi sayəsində elmi və əməli məlumatların mübadiləsi, turizm sektorunun gəlişməsi, tacirlərin və üretim fəaliyyətlərinin təşviqi üçün həmahəng əməkdaşlıq, Təbriz şəhərinin potensial və imkanlarını tanıtmaq və Bursanın mədəniyyət və ədəbi dairələri ilə ilgilər qurmağın bu qardaşlığın hədəflərindən olduğunu söyləyib.